Hörmətli qardaşlar, yoldaşlar, necəsiz, nə var, nə yox? Hörmətli izləyicilər, eksklüziv gəldik. Siz istəyirsiniz. Tapdım sizə bu günlər çıxartdım. Evdədir, konfetdir, şokoladdır, marmeladdır. Bax, arxadadır. Siz yan evdə. Ke kardeş, ca. Şəxsi tikili evlər silsiləsindən video rolikin ə, deməli yəni içinə yerləşdirəcəm bu evin tikinti zamanı nələrdən istifadə olunub, beton necə tökülüb, nə bilim, mərtəbə arası monolit necə olub, hamısını elə belə videonun daxilində siz görəcəksiniz. Qoyacağam indi içinə. Bax Deməli sot yarımın içindədir hermetizə, modern üslubunda tikilibdir, böyük vitrajlı pəncərlərlə. 160 kvadratdır, bahalı materiallardan istifadə olunub. Yəni ev sahibi belə belə deyək də, çıxarıb kaştoku, qırdadı. <laughs> Tap paçqan qoyub ki, qardaş, tikin, qəşəng tikin. Ustaları tapıb ki, əla tikin. Özün şəxsən sözün əsl mənasında Bu ev tikiləndə özüm gəlib, Pastayanın yayında baxmışam bu evin tikilişinə, ustalarla, neçə usta işləyib, nə təq olubdu. Nə hafsında hamzını görmüşəm. Yəni bu evə mən özüm şəxsən bir vasitəçi, qarantiyada verirəm ki, həqiqətən möhkəm tikilib, evin vidinə söhbət yoxdur. Bağ kimi də, əslində masazdırın ərazisidir. Amma mən həmişə maşınla buradan keçəndə bu yol üstündə, üzün otaqına gedəndə, üzü şəhərdən gələndə, həmişə fikirləşmişəm ki, fikir ki bu əla yerdir, havası təmizdir. Sakit də, yəni səs küydən, o xırdalan içində səs küy, bap, bip siqnalı və ondan uzaq. Bax kim alırsan, burdan Nəxəndə, burdan getdiyin şəhərə proqrezada görmürsən. Sakit, qulağın dinc. <laughs> hə. Bax, belə bir həyəti var. Hasara biçişik deyil, hasardan aralıdır, yəni keçmək olur böyünə başına. Modern üslubuna deyirəm bu modern üslubuna nəyi görsən. Çünki modern üslublu həqiqətən tikilibdir. Pultla açılan darvaza, garantiyalıdır. Neçə il qənaət veriblər buna? 10 il qənaət veriblər. 2000 manat bax bir dənə bu pultlu qapıya pul veribdi. Belə üstü bağlıdır, qabaq hissə. Bura verandadır. Şey bir dənə burada qoyursunuz. Bir dənə balaca stolsu, stol, uşaqlar da burada oynayır. Ya da elə uşaqları da qoyursunuz bura. Samovar da qoyursunuz sonra. Stakanı qoyursunuz. Arvad, bir dənə çay sür. Arvadda gətir çayı, qəşə, marmelad, zadv vurursunuz. Təmiz havadan alırsınız, və salam. Nə istəyirsiz? Qiyməti, qiyməti də yaxşıdır. Deyirəm bərabər vaxtdan yormayım sizi. 135 min bu boyda möhkəm tikili 160 kvadrat 135 minə sakit, havası təmiz olan yerdə. <laughs> nə təqdirdim? Yaxşı hə. getdik. Əla. Bağt qutarıbdı, remontu qutarıbdı. İndi bax bu hamsı burda nələr yoxdur, hamsı götürüləcək. Bax indi burada ola bilər bax bu piləkənin hissəsi aqlay vurulacaq, aqlanılacaq bura. Yəni ev sahibi onda eləyəcək. Mermer, granit də var. Belə bir сейf qapısı var. Qəşəng rəng seçilibdi. Böyük vitrajlı pəncərələr. Tərtəmiz ev. Rəhqamızı çıxarda bura, sağ ayağımı qoyum, Allah xeyir versin. Və. Qardaşa deyirəm ki, qardaş bu ev mən yəyəm da, mən satılacaqdır. Baxanda bilirlər hansı ev satılır, hansı getsə. Sat. Bu ev satılacaq. Ola bilər mən satmayım. Reklamda kimsə gələ, belə elə. <laughs> Amma bu ev satılacaq. Çünki həqiqətən yaxşı evdir. Pləkəni monolitdir, təbii ki. Özünə tikilmə də belə deyə də. Özün necə özün üçün tikirsə, elə tikir. Bu da mərmər, granitdir. -mər, Bura indi kim istəsə, yəni buranı belə şkaflan bağlayıb bura kladovka eləyə bilər. Yəni o siz övdən asın. Belə bir qapı seçicilikdir. Bax, belə bir laminatdır. Ucuzlu laminat deyil. Baxan kimi bilir, bilinir. Bura barnstock kimi düzəldilibdir. Mətbəx studiyadır. Bura mətbəx, bura da studiya. 5 otaqlıdır. 2 otağımız aşağıdadır, 3 otaq da yuxarıdadır, yataq otaqları və bir dənə də hamam tualeti yuxarıdadır pəncərə vitrajlı pəncərələr şəbəkə formasındadır. Yəni belə deyək də o tikilərlə uduzdu basma-bas, solxa-sol pəncərədən baxsa qonşunun həyəti görünür. O evlərdən deyil. Aşağıdakı ikinci otaq mətbəx studiyadan sonra. Bir də xatırladım, hürmətli izləyicilər. İndi dietist orada yazdı ki, ha, ha hasardan aralıqdır. Hava isti, gün düşük, hava da isti. Bilirəm də yaylar. Hər kommentarlara hamısına cavab veriləcək. Narahat olun. Bu hamam tualetdir, birinci mərtəbədə. Burada da belə bir granit e, yox. Marmar graniti bu. Granitdən yığılıbdı belə bura paltar yumaq üçün, yəni paltar yamaşını bura yerləşdirəcək. Normal ölçüdədir, balaca döyür. Unitas, yəni camaq çivən yeyən, qoşlanı yerləşdirəcək, <laughs> yapışdırıb. Hə. Belə qurtardıq. 135 minə sənəd kupçadır. 2-ci mərtəbə İsti pol, kolektor var. 2-ci mərtəbədə isti poldur. Və 3 dənə yataq otağı. Bun bir daha hamam, tualet. Deməli, ev sahibinə sual verdim ki, qardaş, bu aksesuarlar olacaq, qoyaca sən ya qoymayaca sən, necə olanda deyir. Dedi ki, klient başbəyin aparatı olmasa, gəlir 135 minni desə ki 100 minə verəmlər, 100 min verə. Belə kliyent gəlməsi yox. Heç də qoydurmurlar. Normal kliyent gəlsə, xoşum gəlsə, bəki aksessuarda qoydurdum. Bəlkə. Birinci yataq otağıdır. Grazie. Russiya dey. İkinci otaq. Həmsallah, xeyr versin. Pəncərən qabaqlar hamısı boşdur. Sənəd qaydasındadır. Yola da yaxındır. Bu da 3-cü otaq. Belə bir otaq. Normal ölçüdədir. Yatağın alt üstü 160 kvadratdır. Bəyəndinizsə bir də bəyən düyməsini basın, videoroliki bölüşün. Bəlkə də siz baxırsınız, bəlkə də sizə yol qohum məreqəmənizdə kiməsə lazımdırsa, göndərin videoroliqi, baxsın ki, belə bir qəşəng, gözəl, qiyməti normal, havası təmiz olan yerdə həqiqətən gözəl, möhkəm tikili. Yəni bu evə heç bir problemi yoxdur. Mən özüm şəxsən bu evin tikilişində iştirak edə bilərəm, görmüşəm hamsını. Bu gün bu qədər, sağ olun, minnətdaram.